Panik ataq nədir, əlamətləri və müalicəsi necədir? Panik atağın əsas xüsusiyyətlərindən biri birdən-birə baş verən, zaman-zaman təkrarlanan və insanı dəhşətə salan güclü narahatlıq və qorxu hüzumlarıdır. Panik ataq qəfil başlayır. Daha şiddətlisi odur ki, 10 dəqiqə ərzində ən yüksək səviyyəyə çatır. Adətən 10-30 dəqiqədən sonra, nadir hallarda isə 1 saata qədər öz-özünə keçir. Panik atağın əlamətləri isə bunlardır. Sinə ağrısı və ya sinə sıxlığı, ürək döyüntüsü, sərt və ya sürətli ürək döyüntüləri, tərləmə, nəfəs darlığı və ya boğulma, başgicəllənmə, yıxılma və ya hüşunu itirmə qorxusu, uyuşma, üşümə, titrəmə və ya istilik basma, ürəkbulanma və ya qarın ağrıları, titrəmə və ya silkilənmə, qəribəlik və ya fərqli hissləri, idarət məni itirmək və ya dəli olmaq qorxusu, ölüm qorxusu. Panik ataqda bu simptomlardan ən azı 4 və ya daha çoxu var. 4-dən az olan simptomlar isə məhdud panik ataqlar sayılır. Panik ataq qorxusu keçirən insanlarda hücumlar və ola biləcək pis nəticələrə qarşı tədbir olaraq işə getməmək, idman etməmək, ev işləri ilə məşğul olmamaq, bəzi yeməkləri yeməmək və ya içkiləri içməmək, dərman, su, spirt, müxtəlif qidaları özləri ilə daşımak kimi davranış dəyişiklikləri müşahidə olunur. Bu psixi pozğunluqdur. Bəs panik pozğunluğu necə yaranır? İlk hücumlar başlayır. İlk olaraq heç bir səbəb olmadan qəfil başlayan sinə ağrısı, döş qəfəsində sıxılma, ürək döyüntüsü, nəfəs darlığı, tərləmə, titrəmə, üşümə və ya titrəmə, bəzən ürəkbulanma və ya qarın ağrısı, başgicəllənmə, balanssızlıq kimi əlamətlər və hallar baş verir. Bu zaman yığılma və ya huşunu itirmə, uyuşma kimi simptomlar insanı dəhşətə gətirir. Bu anda ataq keçirən şəxs infarkt keçirdiyini və ya insult keçirdiyini düşünür və ya güclü ölüm qorxusu və ya ifliz olma qorxusu yaşayır. Bəzən qəribəlik, yuxululuq, özündə və ya ətrafında qəribəlik və ya fərqlilik hiss etməsi kimi hisslərin ortaya çıxması ilə müşahidə olunan özünü idarə etməni itirdiyini və ya dəli olduğunu düşünərək özünə və ya ətrafındakilərə zərər verəcəyindən qorxmağa başlayır. Bu zaman ataq keçirən şəxs xəstə yaxınları tərəfindən böyük qorxu və ya tənaşla ən yaxın həkimə təcili tibbi yardım aparılır. O da aparılan bir sıra müayinələrdə heç nə tapılmır. Oksigen və ya sedativ iyni ilə evə göndərilir. Xəstənin nə olduğunu soruşduqda həkimlər heç nə yoxdur, stress keçirib deyə cavab verirlər. Xəstə o anda bir az rahatlaşsa da Bir müddət sonra yeni panik ataqla eyni qorxunu yaşamağa və hər yeni hücumda təcili yadıma aparılmağa başlanılır. Hər dəfə təkrar müayinə olunsa da, heç bir mənfi nəticə olmasa da xəstə yaxşılaşmır. Hətta ürəyində və ya beyinində pis bir şey getdiyinə inanmağa başlayır, lakin həkimlər bunu tapa bilmir. Bu səbəbdən də hər dəfə müxtəlif həkimlər tərəfindən aparılan müayinələrə bir dünya pul xərcləməsinə baxmayaraq Xəstənin şikayətlərini izah edə biləcək heç bir fiziki xəstəlik aşkar oluna bilmir. Bəzən səf diaqnoz qoyulur və xəstəyə antibiotiklərdən tutmuş nəfəs təravətləndiricilərinə, ürək döyüntülərinə, təzyiq, ürəkbulanmalarına və vitaminlərə qədər müxtəlif dərmanlar yazılır ki, bu vasitələrlə müalicə olunmağa çalışır. Lakin yenə də heç bir nəticə alınmır. Hücumlar təkrarlanmağa davam etdikcə, hücumlar arasındakı dövrdə xəstə əsəbi, narahat və hər an yeni bir panik atak gəlməsini gözləməyə başlayır. Bu həyəcanlı gözləməyə gözlənilən narahatlıq deyilir. Çox vaxt hücumlar qeyri-müəyyən vaxtlarda və yerlərdə olur ki, bu da narahatlığı daha da artırır. Hücumlar tez-tez atdıqca, infarktdan ölmək, ifliz olmaq və ya idarəetməni itirmək, dəli olmaq qorxusu güclənir. Xəstələr evdə heç kim olmadığıda infaz keçirməkdən, xəstəxanaya çatmamış ölməkdən və ya dəli olub intihar etməkdən, özünü, yaxınlarını bıçaqla və ya buna bənzər bir şeylə incitməkdən, davranışları ilə rüsvay olmaqdan daha çox qorxurlar. Başqalarının yanında dəli və qəribə görünmək qorxusu onları narahat edir. Bu fikirlər davamlı olaraq ağlına gəldiyi üçün onlar dərin kədər hissi keçirirlər. Davranışları dəyişir. Ataq keçirən şəxslər bir müddət sonra hücumlara və hücumlar zamanı baş verəcəyinə inandıqları fəlakətlərə qarşı bəzi tədbirlər görməyə və bəzi davranışlarını dəyişməyə başlayırlar. Hücumlara səbəb ola biləcəyini düşündükləri fəaliyyətlərdən, yeməklərdən və içkilərdən imtina edirlər. Hücumlara qarşı evdən çıxarkən spirt və digər vasitələrdən istifadə edirlər tədbir görürlər. Məsələn, hücum zamanı nəzarəti itirəcəklərinə və uşaqlarına zərər verəcəklərinə inanan xəstələr ehtiyata görə evdəki bütün bıçaqları bağlı saxlayır. Uşaqları ilə tək qalmamamağa çalışırlar. Hücum zamanı huşunu itirəcəyindən qorxan qadın xəstələr bayıra çıxmaq məcburiyyətinə qalanda şalvar geyinir. Huşunu itirib yıxlanda ayaqları görünməsin, hətta onları huşsuz vəziyyətdə tapanlara kömək etmək üçün evlərinin həyat yoldaşının ailəsinin ünvanını, telefon nömrəsini qeyd etməli, tibbi yardım almaq üçün həkimlərin vizit kartlarını gəzdidikləri də müşahidə olunur. Bu xəstələr lazım gəldikdə təcili yardımı tez ala bilmək üçün bütün günlərini xəstəxana bağçalarında keçirməyə, abdik və təcili yardım otağı olan yerlərdən öz mərhurltlarını seçməyə üstünlük verirlər. Xəstələrin 60%-nə çoxu hücumların gələcəyi vəziyyətlərdən və yerlərdən qaçmağa başlayırlar. Atak hüzumlarından qorxan xəstələr evdə tək qala bilməz, küçəyə tək çıxa bilməz, nəqliyyat vasitələrinə, liftə, dar küçə və ya körpülərdən keçə bilməzlər. Bazar və böyük mağazalar kimi insanların sıx olduğu yerlərə ümumiyyətlə gedə bilməzlər. Xəstələrin panik atak keçirə biləcəklərini düşündükləri yerlərə tək gedə bilməməsi və ya belə yerlərdə qala bilməməsi aqorafobiya adlanır cəmiyyətdə işə yerə çatıb ki, hər 100 nəfərinə təxminən 3-4-ü ya əvvəllər bu xəstəliyə tutulub, ya da hələ də bu xəstəliklə yaşayır. Bu xəstəlik ilk dəfə 20-35 yaşlarında başlayır. Ancaq qeyd edək ki, bu xəstəliyə qadınlarda kişilərə nisbətən 2-3 dəfə daha çox rast gəlinir. Panik ataq pozğunluğunun meydana gəlməsinin 2 elmi izahı var. Birincisi Panik pozğunluğu beynimizdəki neyron adlanan sinir hücerlərində ifraz olunan həyəcan emosional həyatımızı tənzimləyən bəzi beyin hormonlarının anormal işləməsi nəticəsində meydana gəlir. İkincisi, panik pozğunluğu gündəlik həyatımızda Bəzi davranışlarımız nəticəsində meydana gələn və tamamilə təbii və zərərsiz olan ürək döyüntüsü, tərləmə, nəfəs darlığı və ya başgicəllənmək kimi fiziki əlamətlərin xəstə tərəfindən simptom olaraq qiymətləndirilməsidir. Nəticədə pis bir xəstəlikdən, infaq, dəli oluran, iflic olacam kimi yanlış təsvir edildikdə baş verir. Panik atak müalicə olunurmu? Panik pozğunluğu müalicə edilə bilən bir xəstəlikdir. Müasir günümüzdə iki növ müalicə var ki, onların effektivliyi elmi araşdırmalarla sübut olunub. Bunlar dərman terapiyası və kognitiv davranış terapiyasıdır. Dərman terapiyası panik pozğunluğunun müalicəsində beyin sinir hüceyrələrində hormonal fəaliyyət düzəldərək panik atakların qarşısını alan dərmanlar istifadə edilir. Hazırda ölkəmizdə bu xəstəliyə yaxşı təsir edən xeyli sayda dərman preparatları mövcuddur. Bu dərmanlardan birini seçməklə həkiminiz sizə kiçik bir dozadan başlamağı və müntəzəm yoxlamalarla lazım olduqda dozanı artırmağı tövsiyə edəcək. Ən azı 1 il dərman terapiyasından sonra preparatların qəbulu tədricən azadılır və ya dayandırılır. İkinci, kognitiv davranış terapiyası. Bu müalicə metodunun 2 məqsədi var. Birincisi, xəstənin əslində tamamilə zərərsiz olan panik atak simptomları haqqında yanlış məlumat və inanclarını düzəltmək və xəstəyə bu simptomlarla qorxmadan mübarizə aparmağı öyrətmək məqsədi daşıyır. İkincisi, panik atağın gələcəyindən qorxduğu üçün tək qalmaqdan qaçdığı yerləri və vəziyyətləri tədricən müqayisə etmək, qorxularını aşmaq, qorxularına qalib gəlmək məqsədi daşıyır. Bu mütəxəssis həkim xəstənin qorxu və ataq səbəbi ilə edə bilmədiyi çölə çıxmaq, bazara getmək, nəqliyyat vasitələrinə minmək kimi fəaliyyətləri ən sadələrindən başlayaraq bir müddət ərzində məşq tapşırığı olaraq xəstəyə plan verir. Xəstə sadə olanları edəbildikcə çətin olanlardan keçir və bütün qorxulu vəziyyətlər bitənə qədər məşqlər davam edir. Unutmayın ki Panik pozğunluğu ölümə səbəb olan xəstəlik deyil. Həkiminizin tövsiyə etdiyi dərmanlardan vaxtında istifadə edin və lazım olarsa yanınızda gəzdirin. Yaxşı olduğunuzu düşünüb dərmanlardan istifadəni azaldıb və ya çoxaltmayın. Tam sağaldığınızı düşünsəniz belə, həkiminizlə məsləhətləşməmiş müalicəni kəsməyin.